Gürcüstan parlamentində xarici agentlərlə bağlı qanun layihəsi davaya səbəb olub. Aleko İlisaşvili hakim partiyanın bu qanun layihəsini yenidən gündəmə gətirməsini hamiyə qarşı təhqir adlandırıb və bunun Rusiya qanunu olduğunu bildirib. Sözü gedən bəyanat hakim partiyadan olan deputatların hiddətləndirir və sözdə olan mübahisə davaya çevrilib. Baş verənlərdən sonra isə İlisaşvili iclas zalından çıxarılıb.